44 günlük vətən müharibəsi hərbi uğur kimi eyni zamanda Azərbaycanın apardığı iqtisadi siyasi arenada da əldə etdiyi böyük qələbə kimi də xarakterizə edilməlidir. Bir qayda olaraq Azərbaycan bu vətən müharibəsində bütün platformalarda öz gücünü açıq-aşkar göstərə bildi. Məlumdur ki, 44 günlük böyük vətən müharibəsi, azadlıq müharibəsi elə belə başa gəlmədi. Yəni bütün müharibələrin nəticələri Azərbaycanın qələbəsini şərtləşdirən bir neçə amillər var. Bu təbii ki Azərbaycan xalqı, Ali Baş Komandan və ordunun vəhdəti idi. Bu, eyni zamanda orduda olan döyüş ruhuydu. Eyni zamanda bildiyiniz kimi şəhadəti şərəf sayan Azərbaycan xalqının qələbəsi idi. Bununla yanaşı, əsas amillərdən biri də təbii ki, iqtisadi amildir, siyasi amildir, təbii ki, hərbi amildir, milli həmrəliyi qeyd etdik, milli həmrəlikdir. İqtisadi amillər ondan ibarətdir ki, vaxtilə əsası Ulu Öndər tərəfindən qoyulmuş iqtisadi layihələrindən gələn gəlirlərin məhz ordu quruculuğuna yönəldilməsi, eyni zamanda Cənab İlham Əliyevin apardığı iqtisadi islahatların məhz ordu quruculuğu üçün, ordunun büdcəsinin formalaşması üçün, yeni texnikanın, yeni texnologiyanın, eyni zamanda hərbi avadanlıqların, hərbi texnikanın alınması məsələsi çox mühüm məsələ idi. Azərbaycan haqlı mübarizəsinin dünya ictimaiyyətinə çatdırmaq, həmçinin milli iradə əzmini ortaya qoymaq da əsas məsələ kimi dəyərləndirilməlidir. Bütün dünyaya göstərmək lazım idi ki, biz haqq müharibəsi aparırıq, biz vətən müharibəsi aparırıq, biz azadlıq müharibəsi aparırıq, biz öz torpaqlarımızı, işğal olunmuş ərazilərimizi işğalçıdan azad olunma müharibəsi aparırıq, biz öz ərazi bütövlüyümüzü təmin edirik, biz suverenliyimizi bərpa edirik. Buna görə də bütün bu siyasəti dünyaya çatdırmaq lazım idi. Bu siyasəti də təbii ki, cənab prezidentin verdiyi 44 gündə açıqlamalar, dünyanın aparıcı kütləvi informasiya vasitələrinə verdiyi müsahibələrdə də tarixdən tutmuş hərbə qədər bütün proseslərin hamısını bir mənalı şəkildə rəfə düzmək və bunu dünyaya çatdırmaq çox mühüm məsələ idi. Bundan başqa Azərbaycan xalqının Ali Baş Komandanın yanında olması, eyni zamanda ordumuzun yanında olması, hər bir vətəndaşın ordu üçün əlindən gələn etməsi çox mühüm məsələ idi. Dünyaya biz öz siyasətimizlə sübut edə bildik ki, Qarabağ Azərbaycandır. Bu nida Qarabağ Azərbaycandır, nida məsələsi bizim amalımıza çevrildi. Bundan başqa bizim bir sıra dostlarımız beynəlxalq səviyyədə həm regional qonşular, regional oyunçular, eyni zamanda beynəlxalq səviyyədə olan müxtəlif dövlətlər Azərbaycanın haqq səsinin həqiqətən həqiqi olduğunu, haqq olduğunu bir daha dərk etdilər. Bugün Ulu Öndərin də ruhu şaddır ki, o daimə azad olunmuş Azərbaycanı görmək, bu arzularla yaşamaq və onun tövsiyələri bugün tam şəkildə yerinə yetirdi. Qarabağ Azərbaycandır, bunu bütün dünya bilməlidir. Vətən müharibəsində Azərbaycan ordusunun qələbəsini səciyyələndirən əsas amillərdən biri isə hərbi sayda düzgün addımların atılması idi ki, bunu da biz 44 gün ərzində müşahidə edə bildik. Azərbaycanın dəmir yumruq adlanan bu əməliyyatlarda zəfər əldə etməsinin əsas səbəbləri Azərbaycanın atəşkəs dövründə, yəni 92-ci ildən, 94-cü ilin mayın 12-sindən sonrakı dövrdə bu münaqişə üçün çox ciddi şəkildə hazırlaşmasının məntiqi bir nəticəsini hesab etmiyorlar. Azərbaycan həm ordunun hazırlanmasında, döyüş hazırlığının yüksəldilməsində, həm ordunun müasir silah sistemləri ilə təchizatında, həm də ideoloji baxımdan vətəndaşları daim Qarabağ uğrunda mübarizəyə hazır vəziyyətdə saxlanılması ilə nail ola bildi. Azərbaycan ordusunun əməliyyatları hər bir rayonun azad edilməsində, böyük bir uğurların əldə olunmasında diqqət etsəniz, tam fərqli bir döyüş, silahlı döyüş mübarizə metodlarından istifadə ilə yadda qaldı. Hava hücumundan müdafiə qoşunlarının, hərbi hava qüvvələrinin, o cümlədən pilotsuz sistemlərin, artilleriya qoşunları, quru qüvvələri, yəni piyada bölmələri, motatıcı hissələrin, zirehli texnikaların paralel şəkildə, koordinasiyalı
qarşılıqlı koordinasiyalı şəraitdə tətbiqi sonunda Ermənistan ordusunun məğlubiyyətinə gətirib çıxartdı. 44 gün ərzində heç bir ekspertin planı gözləmədiyi bir halda Azərbaycan öz bayrağını Şuşada dalgalandıla bildi. Heç kim bunu proqnozlaşdıra bilməzdi. İstər siyasi, istər iqtisadi, istərsə də hərbi baxımından tənəzzül dövrü yaşayan Ermənistan ordusunun məğlubiyyətinə gəlincə isə... Təbii ki, Ermənistan bir çox yanlışlara yol vermişdi. Həm siyasi baxımından bəyanatları ilə Azərbaycanın bu münaqişəyə başlaması üçün əks-üzmə əməliyyatlarının miqyasını genişləndirməyə sövq edirdi. Hərbi baxımından isə kifayət qədər köhnə silahlanan bir ordunun dünya ictimaiyyətinə ən güclü məğlub edilməz bir ordu kimi təlqin etməsi, öz xalqını da dəfələrlə həm itkilərin sayında, həm məğlubiyyətlərin elan edilməsində davamlı olaraq dezinformasiyalara, yalanlara, saxtakarlıqlara yol verən Ermənistan hakimiyyəti ciddi bir nailiyyət əldə edəcəyi ta başından bəlli idi. Ordu quruculuğunda ciddi bir yanlışlara yol vermişdilər. Kriminal bir insanlar ordu rəhbərliyində təmsil olunurdu. Silahların alınmasında korrupsiya faktları kifayət qədər idi. Qeyd edək ki, 44 günlük vətən müharibəsində döyüş meydanında siyasi müstəvidə əldə olunan qələbə ölkəmiz üçün yeni dövr açır. Bu dövr isə inkişaf, təhlükəsizlik və tərəqqi dövrüdür.